Kəlbəcərin Zallar kəndi ərazisində insan skeletinə aid eroziyaya uğramış sümük qadına məxsus olduğu ehtimal edilən geyim əşyaları aşkarlanıb. Baş prokurorluğu mətbuat xidmətindən bildirilib ki, oktyabrın 27-sində daxil olan məlumata əsasən prokurorluq əməkdaşları məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə baxış keçirib. Aşkar edilən sümük və geyim əşyalarının fraqmentləri müvafiq formada qablaşdırılaraq ekspertiza aparılması məqsədi ilə götürülüb. Faktların Kəlbəcər rayonunun Ermənistan tərəfindən işğalı zamanı əsir düşərək işgəncə ilə öldürülən şəxsə məxsus olduğu ehtimal edilir.